Hoş gördük, hörmətli tamaşaçılar. Çox mötəbər bir verilişin başlanğıcıdır. Bizim unudulmaz, bizim sevimli, yadda qalan bir şəxsiyyət. Onun haqqında danışmaq çox böyük məsuliyyətdir. Ona görə biz bugün çalışacağız ki, hafizəmizdə olan günləri yavaş-yavaş yada salaq. Buyur Həqiqət xanım. Doğrudan da ulu öndərimiz Heydər Əliyev haqqında danışmaq həm çətindir, həm məsuliyyətlidir. Ulu öndərimiz elə bir zirvə idi, əlçatmaz zirvə idi. Biz də Tamila ilə, bizim həmkarımız Rafiq ilə, Bəxtiyar müəllim ilə ulu öndərimizi televiziyaya gələndə görmüşük. Televiziya bütün informasiya orqanlarından ən kütləvisidir. Və artıq indi televiziyasız heç bir kəs öz həyatını təsəvvür edə bilməz. Televiziyasız yəqin ki, yaşamaq da mümkün olmaz. Televiziyadan əvvəl mənim taleyim belə gətirdi ki, daha doğrusu taleyimin formalaşmağında və bugün sizin yanınızda varamsa Heydər Əliyevin böyük rol oldu. Ben onun vaxtı ilə kənarda təhsil almağa göndərdiyi tələbələrdən biriydim. Moskva Dövlət Universitetinin jurnalistikasını bitirdim, gəldim və Azərbaycan televiziyasında çalışdım və belə deyim, bir var Heydər Əliyev, Ulu Öndər televiziyaya gəlib görüşürdü. İş elə gətirdi ki, mən televiziyada çalışan vaxtı məni və bir neçə nəfəri prezident aparatına dəvət elədi və bir görüşümüz oldu orada. Unudulmaz bir görüşdü. Yəni sizin iş fəaliyyətinizdə, jurnalist olmaq fəaliyyətinizdə bəli. Heydər Əliyevin çox belə böyük bir rolu olub. Çox, çox məsələn. Ona görə o insan elə belə adamları seçmirdi. Yox, məsələn, İnanırsınız. 69-cu ildə hakimiyyətə gələrkən mən vaxtı ilə bizim belə adlanırdı neft kimya İnstitutunun rektoru İsmail İbrahimovla görüşüm oldu, ondan bağlı yazılarım vardı. O çox maraqlı bir şey dedi ki, məni dedi, o vaxtı Nazirlər Sovetinin sədr müavini gətirdi və mən sırf bu işə baxırdım. Kənarda təhsil almağa göndərilən tələbələrlə bağlı deyir və siyahıya baxdı ki, cəmi cümlətən səhv eləmirəm, 60-70 tələbə gedir və 60-70 tələbənin də milli tərkibinə baxanda çox az sayda Azərbaycanlı var. Bir Azərbaycan türkü var, belə deyək. Erməni var, Rus var, nə bilim, başqa millətlər nümayəndələri var, amma Azərbaycanı yoxdur və de, tapışlığı bu oldu ki, nə edirsiniz eləyim və bunların həm tərkib dəyişməlidir, həm say dəyişməlidir və yeri gəlmişkən bu ilin may ayının 10-unda Heydər Əliyev öz adını daşıyan sarayda hər il tələbələri yola salırdı. Həmin orada bir böyük görüş oldu. O kənarda təhsil alan tələbələr vardı, mən də oradaydım. Və oradakı faktora bir də baxdıq ki, o 70 tələbə sonraki illərdə haradasa 700-800 min tələbəyə. Hətta belə dedi ki, bir universitetin buraxdığı qədər hər il kənardan Azərbaycana tələbələr gəlir. O qədər xeyirli işlər bəli. Görüb ki, ulu öndərimiz. Siz indi danışırsınız Bəxtiyar müəllim, mən 2003-cü ili xatırladım. Həyat belə gətirdi ki, yanvarın əvvəlləri idi. Ukraynadakı səfirimiz bir adam vasitəsindən zəng elədi ki, görüşmək istəyirəm. Görüşün məğzi bundan ibarət idi ki, biz istəyirik Kiyevdə, Ukraynada
böyük bir tədbir keçirək. Buradan, bu tərəfdən aparıcı siz olasınız. Onların o Xrişçatik deyilən böyük meydanı var. Şənbə bazar günləri o maşın, avtomobil hərəkəti üçün tamamilə məhdudlaşdırılır, diyandırılır və orada insanlar gəzintiyə çıxırlar. Biz istəyirik o meydanı bağlayaq və yanvar ayıdır. Biz martın 21-də istəyirik orada Novruz bayramı eləyək. Siz buradan bir necə deyirlər, televiziya aparıcısı kimi, oradan da bir aparıcı var, xanım. İki dildə və yaxud üç dildə, rus dildə daxil olmaqla auditoriya tam aydın olsun deyə deməli, iki aparıcılı böyük bir konsert eləyək. Buradan da nümayəndə heyəti geçsin və s. Mən dedim, nə gözəl, çox yaxşı ideyadır, bunu həyata keçirək. Amma dedim, 80 illiyi gəlir və Heydər Əliyev SSR Nazirlər Sovet Sədrinin birinci müavini olanda 12 sahəni kurasiya eləyib. O cümlədən ən müxtəlif respublikaların Nazirlər Soveti sədrlərini qəbul edirdi və illik proqramlar ona hesabat verilirdi və o da müəyyən tapşırıqlar verirdi və çox böyük sahələri əhatə elədiyi üçün onun işlədiyi kadrlar indi Ukraynada, Moskvada və digər yerdə, mərkəzi yerlərdə çoxdurlar. Bəlkə 80 illiyinə film eləyik. Vaxt azdır. Yanvarın hardasa 25-i olub bu söhbət. Dedim, 2 ay vaxtınız var. Belə böyük biografiyalı şəxsiyyət haqqında film eləmək üçün, dokumental film eləmək üçün vaxt azdır. Amma əgər siz mənə kömək eləsəniz həmin adamları tapmağa, səfirlik necə deyilə, prodüserlik eləsə, mən o filmi çəkərəm. Çox sevindi bu ideyə və təsəvvür eləyin, 20 günün ərzində, martın əvvəlində mən getdim. 20-sinə qədər, 21 günün ərzində 33 adamdan müsahib elədim. 3 prezident, 3 baş nazir, 3 xarici işlər naziri, 3 SSR-i xalq artisti, Kabzon, Mariya Stifyuk, Dmitro Gnatyuk, vaxtı ilə bunlar hamısı məşhur simaları idi. 3 akademik, kimlər, və eyni zamanda sizin dediyiniz o tələbələrdən də 3 nəfər də olar, Xarkov şəhərində, Dnipropetrovskda və Kiyevdə. Beləliklə, 33 adamdan mən müsahibəni elədim və gəldim 17 gecə, 17 gün mən onu montaj elədim. Ayın 5-də artıq səfir, mənim yadımdadır həmin reportaj, çünki özüm də xəbərlər aparırdım deyə. Deməli, həmin Betacam kaset peşəkar o zaman üçün, deməli, 90 dəqiqəli film alındı. Fenomen Dvux Staleti, iki əsrin fenomeni. Bu söz də çıxmışdı Çırnamırdinin dilindən. Çünki vaxtı ilə Çırnamırdindən o, deməli, selektor müşavirələr eləyirdi, o işləyirdi, deməli, Murmansk tərəfdə, Heydər Əliyev Kremldən ondan, deməli, qaz, neft məsələlərlə bağlı müşavirələr eləyirdi. Ondan söhbətdə, mənim yadımdadır, Çırnamırdin indi 2003-də artıq Rusiyanın Ukraynada səfiri idi. Ondan da müsahibə aldıq, köhnədən bir yerdə çalışmış insanlar ki. Mən sizə deyim, o zaman 2003-cü ildə Heydər Əliyevin şəxsiyyətinin, bu əqiqədən də fenomenin o maştabı, miqyası mənim üçün açıldı. Niyə? Çünki təkcə biz danışmırıq bu haqda, yəni şahid olduğumuz bilavasitə. Eyni zamanda başqa mədəniyyətin, başqa dil daşıcılarının və ən müxtəlif səviyyəli adamların, prezidentlərin, baş nazirlərin, xarici işlər nazirlərinin, səfirlərin, SSR-i xalq artistlərinin danışdığı fikirlər, yer gəlmiş ki, 90 dəqiqəli film indi də qalır. O vaxtki formatda, 2003-də indiki texniki format deyildi. Amma yenə də qalır xatirələrdə. Mənim üçün çox böyük, böyük, böyük spektr açıldı. İlahi, insan nələrə qadirmiş. O qədər maraqlı orada, necə deyərlər, cizgilər çəkildi ki, mən açığı 2003-cü ildən sonra, dediyim kimi, o sanki bir neçə adam yığılıb hərə bir fırça ilə bir portret yaradırdı. O portret çox rəngarəng idi, çox qatlı idi, çox təbəqəli idi. Və maraqlısı nədir ki, adama qürur verirdi ki, sənin mədəniyyətinin, sənin dilinin daşıyıcısı və həm də necə daşıyıcısı ölkənin taleyində ən əhəmiyyətli həm Sovet dövründə, həm həyat göstərdi ki, müstəqillik illərində böyük xilaskar necə deyilə, missiyası oynanmış, daşımış bir insanın sanki təzdən kəşf eləyirdi.
Bilirsiniz, o şəxsiyyət elə bir şəxsiyyət idi ki, hansı bir mövzuda söhbət aparardınsa, o ümumiləşdirib hamıdan. Çox diqqətli bir insan idi. Baxın, indi diktorlar yadındadır, həqiqət. O vaxtı o xaricə gedəndə birinci Roza xanımı apardı özü ilə xaricə. Dedi ki, bir-bir diktorlar aparacağım özümlə. Orada hara mən getsəm, onlar mənim yanımda olacaq. Sonra Sabiri. Sonra dedilər ki, Ofeliya xanımla Tamila xanımın növbəsi də, sonra Həqiqət xanım bir-bir. Amma qurban olum Allaha, imkan olmadı ki, bizə çatmadı o xoşbəxtlik ki, biz oyunun bir samolyotda uçaq, bir hansısa bir şəhərdə, ölkədə olaq, görək ki, nə boyda şəxsiyyəti nə cür qarşılayırlar. Mən 1998-ci ildəki Heydər Əliyevlə görüşümüzdən danışmaq istəyirdik. Bilirsiniz, mən elə studiyaya təzə gəlmişdim. Amma həmişə ümumilli liderin adı gələn tekstlarda nəsə həyəcan keçirirdim, məsuliyyət daşıyırdım. Özdə biz hamımız, bütün diktorlar bu həyəcanı keçirib, məsuliyyət daşıyıb. Həmişə dedim, nədənsə biz studiyada böyük insanlar görmüşük, dahi insanlar gəliblər studiyaya. Amma həmişə istərdim ki, ümumilli liderinlə studiyada görüşüm, onunla yəni tanış olaq, söhbət edək. Elə bir hadisə 1998-ci ildə bizə nəsib oldu. Biz studiyaya çağırıldıq, gəldik. Həyətə girəndə gördük ki, bütün həyət mühafizəçilərlə doludur. Dedilər ki, ulu öndərimiz Heydər Əliyev gəlir. Onda 1998-ci ildə prezident seçkiləri olmalı idi. O ərəfədə gəlmişdi. Və bizi studiyamızın böyük foyesi var. Orada yığdılar. Biz hamımız düzüldük. Bir də gördük ki, ulu öndərimiz gəlir. Gözlərimə inanmadım. Onun sadəliyi bizi sadəliyi, valeh elədi. Özdə biz nə, adi diktorlarıydık. Amma elə bil ki, bu insan gələndə insan çox, bilirsiniz, həyəcan keçirirdik. Gəldi, hamımızla bir-bir görüşdü. İndi Azərbaycan televiziyasında daxil olunda, foyedə bizim rəhbərlik ekran qoyublar və həmin o görüş hər gün təkrar olunur. Mən çox şadam ki, o görüşdən fragmentlər göstərilir. Demək olar ki, bütün görüş görsənir və indiki gənc nəsil baxıb görür ki, biz diktorlar, biz televiziya işçiləri o böyük nəhəng insanla görüşmüşük. Səviyyəsi qalxıbdır və ümumiyyətcə verilişləri daha da yaxşı təşkil edirsiniz. Mən arada dövlət televiziyasını qiymətləndirirəm və mümkün olan qədər baxıram. Yəni, mənim vaxtım yoxdur çox baxmağa. Xəbərlərə çalışan baxam mütləq. Başqa o siyasi verilişlər olan da baxın. Amma da kinoya baxırsınız siz sonra başqa yaxşı konsertlər olanda baxıram. Ancaq təəssüf ki, vaxtım yoxdur. Televiziyada yaxşı kadrolar var, bax, baran bu qızlar. Bunların hamısını bax, belə vaxtdan mən tanıyam. Mən yaşlaşmışam, onlar yaşlaşmışam. Yox, elə deyil. Elə deyil. Başqa dövlətlərin televiziyada belə göçək qızlar yoxdur. Yox, gözələ. Məsələ, biz həmişə Türkiyə həsrət edirik də, belə mi? İndi Türkiyənin o kanallarına siz baxırsınız, mən də hərdən bir baxıram.
Vallahi böyle kızlar yoktu orada. Çiler hakkında dedim ya, çiler terleme olmaz. Kadınlara esas gerek terleme. Çiler de çok yaşlıdır. Eğer yadındadırsa, görüştü hamımızla bir görüştü. Ama tek tek hamıya dedi ki, bir mene ait olan bir söhbetiniz yoktur ki, şikayet yoktur ki. Hiç kim ona hiçbir söz dedi, her şey yakşıdı. Cenab Prezident, her şey yakşıdı. Çok böyle dikkat, böyle nece diyeyim size, adi bir insanlardan o dikkati biz gör. Görün o boyda şahsiyet, onun işi, gücü, onun hayatı o cür, ne bileyim, çetinliklerle bağlıydı ki, hem Azerbaycan'da hem haricde nüfuz kazanmış. Ben şahsen Heydar Aliyev'in sözleri olmuşken fəxr edirəm ki, benim prezidentim Heydar Aliyev olub. Hindiye kadar ben ona yada salanda deyirəm ki, benim prezidentim. Bilmirəm, düz deyirəm ya... Yo, düz deyirsən, çünkü biz xoşbəxt xalqıq ki, bizim elə prezidentimiz olub. Bəli. İndi də o ulu öndərimizin yolunu bizim möhtərəm prezidentimiz... Bəli. İlham Əliyev davam etdirir. Yəni, İlham Əliyev Heydər Əliyevin ən böyük əsəridir. Bəli, bəli. Biz bunu 44 günlük müharibədə gördük. Və xoşbəxtdik ki, bizim prezidentimiz İlham Əliyevdir. O istiqlal qurğusu ki var, gecələr onun yanına gələndə baxıram, sevinirəm. Gecə elə gözəl görsənir ki, Krim qülləsindən də gözəl görsənir. 200 milyon dolar değeri var. 200 milyon dolar. Köyden dökülmüyor. Bu Azerbaycan'a gelip, karşıdan gelip sen ama bu Azerbaycan'ın artık servetidir. Öyle ki 700 metre derinliğinde, suyun derinliğinde kuru kalsın. 7000 metre yerin tercihinde kuru kalsın. Görün. İndiş burasındadır ki bu evvel Şerif Piyatı, Şerif 5. O Şerif 5'i de yaradan benim. O öz hizmetlerini gösterdi. Şimdi onu yeniden kurup modernleştiren de ben. Siz de anlayabilmişsiniz ki Heydar Aliyev kim? Onu kapmayanlar da siz. Bir de şey bilirik ki biz Heydar Aliyev'i severik. Vessalam. Bəli, televiziya ilə bəzən görürəm buranızda bu şeyə baxırsınız. Can müəllim çox. Burada görüşlər aparırsınız. Bir dəfə gündüz Allah bilsə gəlir. Ona görə sizə təşəkkür. Sağ olun. Çox sağ olun. Sizə dediniz ki, bir-bir yaxınlaşıb görüşməyi, yəni bəli, hər bir kəsi tanımağı və görüşməyi bağlı. Mən bir fikir də deyim ki, mən Moskvada qutarıb gələndən sonra televiziya fəaliyyətimdə 97-ci ildir. Siz 98-i xatırladınız, mən 97-ci ilin mart ayıdır. O vaxt ki biraz qarışıq vaxtı idi, belə cəmiyyətdə biraz müxtəlif proseslərin getdiyi bir vaxt idi və onun öz təklifi idi ki, biraz üzdə olan belə deyək, jurnalistlər, ziyalılar bu proseslərlə, bu vəziyyətlə bağlı öz mövqələrini bildirsinlər, fikirlərini söyləsinlər. Mən də o vaxtı Gəncliyi İdman redaksiyasının baş redaktoru idim. Mənə də növbə çatdı ki, mən də çıxış eləməli oldum xəbərlərdə. Qısa bir çıxışım oldu. Amma təsəvvür edin ki, bu çıxış izləmək baxımından, efirdə gedən verişlər, deyirsiniz indi, aparıcılar, diktorlar, nə qədər onun üçün önəmli idi və nə qədər ona fikir verirdi və mənim çıxışımı görmüşdü. Və Nizami Xudiyev idi o vaxt sədir, dedi ki, zəng eləyib çox razılıq elədi ki, mənim çox xoşuma gəldi onun çıxışı.
Mən təbii ki, çox xoş bir haldır ki, Cənab Prezident bunu deyir. Amma sonraki günlərdə, hətta bir dəfə dedi ki, hər dəfə televiziya ilə bağlı zəng eləyib nəyisə tapşıranda və soruşur ki, Qaraca necədir? Ay. Mən bunu nə üçün deyirəm? Siz bu Mart ayında olan söhbət iyun ayında, həmin iyun ayının axırlarında dedilər ki, Prezident aparatına dəvət eləyirlər. Mən və bizim o vaxtı Qarabağ üzrə müxbirimiz vardı. Allah verdi. Allah verdi bəli. İkimiz və nə maraqlıdır ki, bizim o ağır günlərdə, o Qarabağın işğal günlərindəki biz Qarabağda çəkdiyimiz belə sakinlər, oranın insanları ilə sahabələrimiz vardı və onların da mən sizə deyim ki, efirə də vermişdi və maraqlıydı. Onlar deyirlər ki, Heydər Əliyev olsa bu problemlər olmazdı. Bu işğal olmazdı. Bax, bu arzular, istəklər vardı. Biz bunu efirə vermişdik və o həmin adamları gətirmişlər studiyaya. Və bizə maraqlı oldu ki, o illərdən sonra gəlib həmin o çəkdiyimiz adamları orada gördük. Çox maraqlı bir söhbət oldu. Azərbaycan televiziyası veribdi, mətbuatda yayıldı elədi. Mən üçün bir onun fikrini dediyim ki, söhbətlər oldu və bizə deyilmişdi, haradasa bir yarım saat vaxt var. Mən baxdım ki, bu saat haradasa bir saata yaxındır. Sən mən fikirləşdim ki, hamı danışır. Bəlkə mən danışmasam ya. Baxdı və dedi mənə ki, mənim də fikrimi. Mən durub bu sözləri dedim ki, Cənab Prezident, siz Moskvada ki, vəzifəzdən gedərkən Komsomolska Pravda 93-cü ildə yazırdı ki, özünüzlə yeganə bir sənət götürmüşsünüz kabinetinizdən, vaxtı ilə buradan oxumağa göndərdiyiniz tələbələrin siyahısı. O dedi ki, o siyahı indi də mənim stolumun üstündədir. Təsəvvür edin ki, sonraki mənə nə təsir oldu ki... Təsəvvür eləmək çətindir, amma mən, o Heydər Əliyev şəxsiyyətidir. Mən işsiz olan vaxtımda deyir, o kitaba baxırdım və deyirdim, bu uşaqların göndərdiklərimin bir hansı kətdəndir, hansı rayonlandır, haranı oxuyub, neyini... Və məni, indi onlar mənə axtaracaqlar, deyirdi. Təsəvvür edin. Bu axırında çox maraqlı bir iki fikri var mənim yadımda, heç vaxt çıxmadı. O dedi ki... o Qarabağla bağlı dedi ki, əvvəla mənim səhərim də Qarabağla açılır, axşamım da Qarabağla düşür. Mənim o fəaliyyətimin az bir hissəsini görürsünüz efirdəsiz. Həyatda dedi, hər şeyə çatmışam və hər şeyə nail olmuşam. Bir arzum var, özümdən sonra güclü, qüdrətli bir ölkə qoyub gedim. Arzusu yerinə yetdi. Və çox şükür ki, indi cənab prezidentimizi xatırladınız. Arzusunu, onun öz evladı yerinə. O ölkə bu 44 günlük müharibədə, o 24 saatlik əməliyyatda bütün, belə deyək, həm ərazisin, həm azadlığın, həm suverenliyin bərpa eləyə bildi. Sizləri mən son vaxtlar televiziyada görmüşəm və bir neçə o televiziyada göstərilən arxiv lentalarından. Ona görə də çox maraqlandım ki, sizlə bir görüşüm, tanış olum. O arxiv lentaları, video, yəni televiziya lentaları Azərbaycanın faciəli hadisələri ilə əlaqədardır. Bizim televiziya işçiləri o vaxt mən belə başa düşdüm ki, siz xüsusən siz də, bələdirmi? O kadrları qoyub saxlayandı da kadrları qoruyub saxlayandı və orada deyil, siz dediniz ki, o vaxtları o kadrları imkan vermirdilər göstərməyə, ancaq həqiqəti həmişə göstərmək lazımdır. Həqiqət bir ona görə yox ki, kiməsə aiddir mənfiyə müsbət nöqtəyi nəzərdən. Həqiqət aşkar olanda çarə, hər bir məsələdə çarə tapmaq da asan da olur. Bizim bu televiziya işçilərinin fədakarlığı nəticəsində o kadrların qoruyub saxlanması bizim tarixi müəyyən qədər düzgün İndi bugünkü və gələcək bizim insanlara çatdırmaq üçün çox əhəmiyyətlidir. Mənim bu işimdə hər gün vaxtın əksəriyyəti bu məsələyə həsr olunur. Əksəriyyəti. Onun bir hissəsini siz görürsünüz, az bir hissəsini televiziyayla. Amma çox hissəsini bunu görmürsünüz.
Gecem de budur, günüzüm de budur. Benim bu dakika bir məqsədim var. Bir dərdim var. Azərbaycanı bu bəladan qurtarmaq, işgal olmuş torpaqları azad etmək və sizləri öz yerlərinə, yurtlarına qaytarmaq. Bu mənim ali vəzifəmdir. Bu mənim ali məqsədimdir. Bunu mənim qədər bəlkə bu Azərbaycanda heç kəs istəmir. Çünki sizin hər biriniz öz torpağınızı sevirsiniz, öz torpağınıza qayıtmaq istəyirsiniz. Bu təbiidir. Amma mən isə bütün Azərbaycan xalqının məsuliyyətini özlərimə götürmüşəm. Və ona görə yox ki, bu məsuliyyəti özlərimə götürürəm. Bu mənim daxili mənəviyyətimdir. Mənəviyyətimdir. Mən həyatımın məqsədini bunda görürəm. Başqa heç bir şeylə yox. Məni həyatda indi heç bir şey maraqlandırmır. Yaşayışım yaxşıdır, pisdir. İşim çoxdur, yoruluram ya yorulmuram. Əziyyət çəkirəm, çəkmirəm. Çəkməliyəm əziyyət. Mən doğulmuşam bu əziyyət çəkmək üçün. Hər adamın bir taleyi var. Bu da mənim taleyimdir. İcazə versəz, mən bir hadisəni də danışmaq istərdim. 1980-ci illərin əvvəlləri idi. Artıq onda Ulu Öndərimiz Moskvada çalışırdı. SSRİ Nazirlər Sovetinin sədrinin birinci müavini idi. Yay ayları idi. Hə, mən də onu istəyirdim, elə yada o gəlir. Rafiq də bizi ondan əvvəl yığıb demişdi ki, artıq təzə diktorlar gəlib, siz gedin biraz dincəlin. Rafiq Hüseynov. Bəli, Rafiq onda bizim baş diktorımız idi. Siz gedin biraz dincəlin. Biz də heç nə demədik də. Mən onsuz da istirahətdə idim. Baş diktorumuz deyir, biz onun sözündən çıxa bilmərik. Amma biz onda cavan idik, təmin ol. Yadımda da heç qonç çalmamışdı. Təzə diktorlar efirə çıxırlar. Ulu Öndərimiz Bakıya gəlir. İstirahətə gəlib və televizora baxırmış. Hanı mənim diktorlarım? Birdən görür ki, cavan, bir diktor çıxdı cavan, iki diktor çıxdı, üç, dörd, beş. Birdən zəng vurub, onda Elşad müəllim idi bizim sədrimiz. Zəng vurur ona, deyir, biz, mənim diktorlarım hardadır? Bu sözdən sonra bir siyahını verir ki, ona ki, kimlər mən burada bir ay olacağım, bir ay ərzində kimlər olsun, siyahını göndərir. Mən istirahətdə Zığulbada idim. Rəhmətlik Məmmədəli müəllim. Görürəm, bütün o, deməli, küçədə çağırır ki, Tamil xan diktor, Tamil xan bilmirsiniz hansı otaqdadır, hansıdır. Bir pencirdən dedim, ay, Məmmədəli, nə olub belə mənə axtarırsa? Gəl, çıx işə. Deyirəm, axı, mən istirahətdəyim, mənə məzuniyyət vermişsiniz. Deyir, yox, Heydər Əliyev gəlib. Deməli, o siyahıda sənin də adın var, həqiqət var, Roza xanım var. Hamısı diktorlarımız. Köhnə diktorlar. Biz o bir ay ərzində, mən təzə çıxmışdım da məzuniyyətə. Qayıtdım, gəldim. Hər gün, bax, səhər bir diktor səhər açırdı gün ortaya qədər. Özü də proqram açmağa baxırdı. Hə. Biz proqram. Xəbərləri hətta, də, günün ekranı. Hətta Roza xanım, proqram açmayan adam, Roza xanım da açırdı proqramı, Ofeli xanım da açırdı proqramı. Amma hamımızı belə bir-bir tanıyırdı. Günün çox ekrandı. Gözəl xatirədir. Çox, çox. O diqqət, bilirsiniz. Bəli. İndiyə qədər mən yadıma salanda, mən kövrəlirəm. Çünki insana diqqət yetirirdi, həm də ki, insana qiymət verirdi, əsas odur. Daha da ruhlandırırdı da bizi yaxşı işləmək. Televiziyada, ümumiyyətcə bizim mətbuat orqanlarında, informasiya orqanlarında işləyənlərə mən həmişə hürmət etmişəm, onların işini daimi qiymətləndirmişəm və qiymətləndirirəm. Ona görə də belə bir görüş mənim də şəxsən ürəyimdən olubdur. Sizlə xüsusi görüşdən istifadə edərək mən sizin hamınızı təbrik edirəm. Televiziyanın, Azərbaycan Milli Televiziyasının 40 illik yubileyi münasibəti ilə
size ve bütün televizyon sahasında çalışan şahslara uğurlar arzulayıram. Azerbaycan televizyasının 40 illik hayatı çok zengindir, mezmunludur, manalıdır, hatta devlerinç parlaktır ve özünü bu peşeye, bu işe hasr eden her bir kez cuman ederim ki fahr edebilir. Hususen siz, siz eğer 40 yıl yahut da ki 35 yıl, bana dediler ki burada dəvət olanların en az stajı 35 ildir. 35 yıl mütəmadi olarak televizyada işlemişsiniz ve işleyirsiniz indiyə kadar. Demek bu sənəti, bu peşəni siz seçmişsiniz, siz buna bağlısınız, bunu sevirsiniz ve bu işe hizmeti her şeyden özünüz için üstün tutursunuz. Bu her bir insan için çok mühim bir keyfiyettir. Ve xüsusen böyle bir ağır sahada işlemek, çetin sahada işlemek ve hayatını, faaliyetini bunu hasr etmek şerefli bir iştir. Sizi xüsusi təbrik edirəm. İndiyə qədər hatırlayıram. O zaman sədrimiz Nizami Xudiyev idi. 96-99-cu ildə mən çox efirə çıxırdım. Daha doğrusu efirə çox çıxırdım. Öz layihələriniz də onda gedirdi. Öz layihələri sizin də baş redaktorluğunuz. Gözəl layihələri var idi. 20-ci əsr proqramı eləyirdim. Dövlət proqramları, xəbərlər. Həftədə 14 dəfə efirə çıxırdım. Yadındadır ki, məclislərin birində Valid müəllim Allah rəhmət eləsin. Mən belə deyək, haqqımda bir söz dedi. Və orada belə bir zarafatla, orada oturmuşdu Allah rəhmət eləsin, Rafiq Hüseynli, Fuad müəllim, Vəli Xanıf, kim, o masadaydıq. Və Fuad Tariverziyev. Valid müəllimin evladının toyu idi. Orada dedi ki, mən sən cavan, belə deyək ki, adam kimi mənim şərəfimə nəsə dedi və dedi ki, arzu edirəm tamaşaçı sənin üçün darıxsın. Çünki o qədər efirə çıxırdım mən. Yəni, gözün yağır eləmişdi də tamaşaçının o baxımdan. Həftədə 14 dəfə ağır idi. Və həmin 98-də bir il mən səhər də aparası oldum. Özdə məsuliyyətli günü vermişdilər. Şənbə günü yadızda da şənbə qonağı və s. O zaman da indiki aparıcılar, ümumiyyətlə indiki televiziya işçilər üçün olan mümbit şərait yox idi, internet yoxdur, bütün məlumatları kitablardan əldə edirsən və s. və ilaq. Amma cavanlıq görünür enerjisi və işləmək istəyi hər şeyi üstələyirdi. O zaman səhər proqramında Reza Diqqəti var, fotoqrafımız məşhur. İlk dəfə efirə, mənlə efirə çıxdı şənbə günü, bacısı ilə gəlmişdi efirə və 14 dəqiqəli müsabiq etmişdi. Səhər proqramı üçün çox uzundu, amma maraqlı alınmışdı. Sən demək, o Öndər baxırmış, Nizami müəllim sözündən bildim. Çıxan kimi studiyadan, onda qutardı proqram, 8-dən 10-a qədər. İkimiz də dəvət elədilər Nizami müəllimin yanında. Dedi ki, həmin dövrdə də ya beynəlxalq konferans vardı, ya qurultay idi. Axşam ikiniz də o tədbirə girirsiniz. Bəs prezident zəng eləmişdi, söhbətinizə qulaq asıb. Dedi ki, ikisi də gəlsinlər o tədbirə. Belə və ondan sonra təklikdə söhbətimiz oldu. Allah rəhmət eləsin, Nizami müəllim də dünyasını dəyişib, haqq dünyasındadır. O mənə bir gün görüşlərin birində dedi ki, sənin haqqında elə şeylər dedi ki, bəlkə sən özün bilmirsən. Və hiss elədim ki, xoş şeylər deyib. Nizami müəllim sözündən belə hiss elədim. Açığı, xoş sözlər deməyi ondan bəlli oldu ki, 4 noyabrda sonra 32 yaşım vardı mənim, çox cavan bir adam əməkdar artist adına o mənə layiq gördü. Çünki bizim peşədə bilirsiniz də, siz daha yaxşı bilirsiniz, bizim peşədə müəyyən yaşa qədər ad almaq çox çətindir. Müğənnilər 30 yaşında alır və s. Amma bizdə bu çox çətin olub həmişə. Allah rəhmət eləsin, Rafiq müəllim də elə 32 yaşında. Elə mən də 98-də Ulu Öndərin imzası ilə bu ad mənə təqdim olundu.
bir gurur duyuram içimde ki məhz bəli, o imza mənə də, mənim də taleyimdə belə bir böyük rol oynayıb. Rafiq, mən də gurur duyuram ki 98-ci ildə səninlə bərabər bəli, birlikdə ulu öndərimizin imzası ilə Respublikanın əməkdar artisti adına layiq gördüm. Tanilı xanım da neçinci il idi? Elə o illərdə mən də əməkdar artisti adına layiq gördüm. Oradan da fəxr edirəm. Yəni ki, onun bizim həyatımızda, bizim o iş fəaliyyətimizdə onun çox-çox imzaları olub. Mənim yadımdadır bir dəfə günün ekranı xəbərlər proqramını oxuyurdum. Arxadan da gətirdilər mətnləri ki, oxumalısan, heç baxmamış üzünə oxumalıyıq, məcburiq. Öz də ki, müharibə devri idi. Teletaypdan gəlirdi, o iyi işliklərdən. Çox çətin proseslərdir. Bəli, çox çətin proseslərdir. Mən indi deyirəm, indi işləmək çox asandı. Biz çox çətin devirdə işləmişik. Əvvəla hər sözü efirə demək olmaz idi. O, hər diqqətli insan idi o. Oxudum, deyim sizə ki, bir 20 neçə dəqiqə mən mətn oxudum. Rəhmətli Davud müəllimdən oxuyurdum. Allah rəhmət eləsin. Mən gördüm ki, daha dözə bilmirəm, amma axıra qədər oxudum. Qutardı, veriliş qutardı, Nizami müəllim gördüm, köməkçisi gəldi ki, Tamil xan, Nizami müəllim çağırırsınız, dedim, vay, nəsə düzgün eləməmişəm, nəsə... Çox pis, belə qorxa-qorxa, əsə-əsə getdim kabinetə. Dedi ki, yox, qorxma, qorxulu bir şey yoxdur. Amma yuxarıdan zəng eləyiblər. Bizim çox, deyir, hörmətli o diktorlara böyük hörməti olan bir şəxsiyyət. Dedi ki, sağ olsun. Durmadan 24 dəqiqə, 25 dəqiqə günün ekranını özdə ki, hazırlaşmamış. O tərəfdən ötürürlər, axı onsuz da günün ekranı çox... yadındadır, necə ona diqqətlə qulaq asılır. Ağır məsuliyyətdə ən böyük siyasi proqram idi. Siyasi proqram, məsuliyyətli bir veriliş. İnanın ki, mən əsə-əsə getdim, uça-uça çıxdım otaqdan. Sevinə-sevinə. Ulu öndərimiz Azərbaycan televiziyasına çox yüksək qiymət verirdi. O həyətdə fontanla üzbəüz böyük bir plakat var idi. Bəli. Orada yazılmışdı. Ulu öndərimizin şəkli və yanında yazılmışdı. Azərbaycan televiziyası Azərbaycan xalqının milli sərvətidir. Bəli, bəli. Biz hər dəfə girib çıxanda o şəklə baxırdıq. Ona görə bizim nəslin diktorları, Rafiq, siz də ora daxil olmaqla, həmişə bütün hər şeyi məsuliyyətlə yanaşırdıq və çalışırdıq ki, ulu öndərimizin bütün sözlərinə riayət edək. Bax, mən fikir verin, hərdən baxıram, biz indi danışırıq həm də peşə məsuliyyətindən, eyni zamanda Heydər Əliyevin hər birimizin bu və ya digər şəkildə sərəncamlarla, fərmanlarla, sonra işimizə istiqamət verməklə, televiziya işinə, mətbuat işinə istiqamət verməklə olan iştirakına həm də bir məktəbdir, bilirsiniz. Mən məsələn, indi həyat elə gətirib ki, bəzən auditoriyalara dəvət olunuruq, tələbələrlə görüşürük, jurnalistlərlə, diktor olmaq, aparıcı olmaq, ümumiyyətlə, televiziyaçı olmaq istəyən adamlarla.
Mənim də bir 2001'den bu tərəfə, demək olar ki, elə bir televiziya yoxdu ki, orada mən pedagog kimi çıxış eləmiyim, radiolarımızda və s. Adətən Natiq haqqında danışarkən, Azərbaycanda biz bilirik ki, peşəkar nitq o qədər də asan məsələ deyil. Amma mən hesab edirəm ki, ən böyük natiqlərimizdən biri, bəlkə də birincisi Heydər Əliyevdir. 45 dəqiqə proqram çıxışlar eləyirdi, hamımızın yadındadır. Elə o səhnədə durmaq, biz bilirik ki, bu nə qədər xüsusi hazırlıq tələb eləyən bir şeydir. Həm adam bilmir, əllərini neynəsin, hansı jestlərdən, manyerlardan istifadə eləsin, mimikalardan istifadə eləsin. Adam nə qədər səmimi olmalıdır, inandırıcı olmalıdır, nə qədər energetik gücü ilə auditoriyanı ala bilməlidir, nə qədər dediklərinə yüksək əminliyi olmalıdır. Bunlar hamısı həm də peşə məsələlərdir. Mən hesab edirəm ki, o səhnəyə çıxan adamlara da o 45 dəqiqəlik proqram çıxışları ilə dərs deyirdi. Mənim yadımda da Kabzonla müsahibədə, biz o zaman müsahibə eləyərkən, 80'liyə filmdən bağlı, çox savadlı adam idi, Allah rəhmət eləsin o da, hər tərəfli bilikli adam idi. O elə xarakteriz elədi. O deyirdi ki, səhnəyə deyir, fikir versin necə çıxırdır, elə bir Hollywood aktyorudur. Azərbaycan Prezidenti Heydər Əliyev cənablarının bir daha tövsiyələrini və məsləhətlərini işləyək. Buyurun Heydər Əliyev. Televiziya insanların mənəvi tərbiyəsini yüksəltmək üçün çox gözəl bir vasitədir. Bu işi televiziya davam etdirməlidir. Bizim insanlarımızda milli vətənpərvərlik ruhu, milli qürur hissi daha da inkişaf etməlidir və televiziya buna, bu sahəyə bundan sonra daha da ciddi fikir verməlidir. Azərbaycan Respublikasının müstəqilliyinin qoruyub saxlanması üçün lazım olan tədbirlərin görünməsinə və bu sahədə görülən işlərin təbliğinə Azərbaycan Milli Televiziyası çox geniş yer verməlidir. Televiziya işçilərinə çox böyük tələblər də var. Onlar gərək ekranda hər bir vətəndaş üçün nümunə olsunlar. Həm özlərinin danışığı ilə, həm görünüşü ilə, həm ekranda özlərini aparmaqla, hər bir şeylə gərək nümunə olsunlar. Bilirsiniz, insanlar televiziyaya baxarkən çox şeyləri özləri üçün götürürlər, mənimsəyirlər. Amma bəzi şeylərdən də dərhal imtina edirlər, əgər o verilişlər, yaxud o veriliş aparan adamlar insanların əhval ruhuna, ruhiyyəsinə uyğun hərəkət etmirlərsə. Bunu da televiziya işçiləri bilməlidir. Mənim üçün həm də bir peşəkar baxımından bir örnək yeridir. Bəli. Səhnəyə necə çıxmaq olar, insanların qarşısında necə əl hərəkətləri olmalıdır, necə baxmalısın adamlara, adamlara necə münasibət göstərməlisən, necə təvazökar olmalısın, necə insanları sevməlisən, necə öz danışdığına daxilən əmin, arxain olmalısın və həm də o şeyləri deməlisən ki, o məsələlər sabah həyata keçəcək. Bu da çox vacibdir. Biz indi xatırlayırıq, bəzən Ulu Öndərdən bağlı xırda bir çarxlar qoyurlar. Şuşa ilə bağlı nə deyib? Qarabağla bağlı nə deyib? Azərbaycan gələcəyi ilə bağlı nə deyib? Hətta mən xatırlayıram, o zaman efirdə idim mən. Xatırlayıram, son vaxtlar, ondan sonra da bu 10 ildə, əgər arxivə baxsaq, həyat belə gətirib sadəcə, indi bəlkə kişi səsi məni görürdülər deyə, son illər, 10 ildə arxivin 80%-i mənim səsimdir, o filmlər ki çəkilirdi. Xatırlayıram, Cleveland-dən sonuncu müraciəti, mən özüm qədər inanıram deyə bir müraciət var, xalqa müraciət vardı.
Və sözüm canına deyir. Yəni ki, bütün bu dediyim o mətn üzərində iş, sonra peşəkar baxımından da həmişə dediyinə əminlik və onların sonra həyata keçməsi, əmələ keçməsi, bu həqiqətən də insan tarixi şəxsiyyətdən xəbər verir. Bəli, bəli. Biz bəzən deyirik ki, məsələn, insanlar tarixdə yaşayırlar, amma eyni zamanda biz onun da nümunəsini görürük ki, öz biografiyamızda həm də insanlar tarixi necə yaradırlar. Heydər Əliyevin simasında bunu görürük. Azərbaycan tarixinin əgər biz 60-ın sonlarından hesablasaq, artıq əsrin yarısıdır. Və elə bir böyük, möhkəm təməldir ki, mən buna əminliklə deyə bilirəm, elə bir möhkəm təməldir ki, illər uzunu, 10 illər uzunu, 100 illər uzunu bundan sonra, xüsusən axırıncı bu, necə deyərlər, möhtəşəm qələbəmizdən sonra, elə bir tarixdir, qızıl hərflərlə yazılan tarixdir ki, gələcək nəsillər, 100 illər sonra onu öyrənəcəklər, onu kitablardan oxuyacaqlar, filmlər çəkiləcək və insanlar həqiqətən də məğrurluqla, qürurla söyləyə biləcəklər ki, nə gözəl ki, bizim belə tariximiz olub, tarixi şəxsiyyətimiz olub və nə yaxşı ki, bizim belə möhkəm özlümüz, təməlimiz var. Bütün arzuları yerinə yetirdi. Onun gözəl balası, onun oğlu. O, indi o dünyada çox şaddır ki, İlham oğlu bütün onun arzularını yerinə yetirdi. Şükür olsun Allah'a. Qələbədən sonra da o düz getdi onun məqbərəsinə ziyarət elədi. Ata, sən bütün o dediyin sözləri əməl elədim. O, bilirsiniz, o, əgər Heydər Əliyev sağ olsaydı, oğlu ilə fəxr eləyərdi ki, çünki o deyirlər ki, sükan çox möhkəm əllərdə idi, o yumruq əllərdə. Allah ona can sağlıq versin. Bizim Ali Başkomandanımız İlham Əliyev, onun xanımı Mehriban xanım. Biz xoşbəxtdik, çünki bizi idarə eləyən o cür ağıllı insanlardır. O gəlmişdi bizim televiziyaya, canlı yayım idi. 93-cü ildə, noyabr ayı idi. Hətta görürsünüz, biz burada biraz geyimimizdə, yay geyimləri deyil. Mənə xoşbəxtlik nəsib oldu ki, mən Ulu Öndərdən müsahibə aldım. Müsahibə aldım, təşəkkür elədim. Dedim, biz xoşbəxtik ki, siz gəldiniz. Siz xilaskarsınız, siz bizi xilas elədiniz. Çünki siz hamınız bilirsiniz ki, o devirdə bizi çox-çox-çox incitdilər. İşdən azad elədilər, qayıtdıq, yenə də azad elədilər. Amma bu şəxsiyyət bizi qaytardı. Mən müsahibəni götürəndən sonra keçdim kənara da, gözlədim ki, bizim ulu öndərimiz axıra qədər danışsın, sonra sağollaşaq gedək. O qutaran kimi mənə dedi, qızım, orada niyə durmusan? Gəl, şəkil çəkdirik. Baxın, diqqətə baxın, danışıram, indi də mən belə bir təhər oluram ki, axı, o boyda şəxsiyyət, mən kiməm ki, adi bir aparıcı, diktor, o mənə o cür diqqəti göstərdi. Çox, nə bilim, gözlərim dolur, mən çox üzr istəyirəm, çünki mən ümumiyyətlə bu şəxsiyyəti yada salandı, mən bacarmıram ki, belə gözlərim mütləq dolmalıdır. Allah onu rəhmət eləsin. Bizim də işimiz, necə deyərlər, bu böyük tarixi
mərhələdən sonra və yaxud mərhələnin davamı olaraq yerdə qalan adamların da işi şəhidlərimizin ruhuna uyğun, o adamların ki, onların qanı ilə torpaqlar suvarıldı və həqiqətən də vətən bütövləşdi. Artıq nəsil bə nəsil işi odur ki, o şəhidlərimizin ruhuna uyğun yaşayaq. Sanki onların elədiyi əməlləri, indi hər adama nəsib olmur şəhid olmaq istəsək də, çünki onlar Allah tərəfindən seçilmişlərdi. Bizə də öz əməyimizlə, onların aqibətinə, onların yaşamına, həyatına, onların əqidəsinə uyğun yaşayaq ki, gələcək nəsillər də daha da xoşbəxt olsunlar. Allah rəhmət eləsin. Bir şey deyim ki, cənab prezident İlham Əliyevin o Vaqifin Şuşada abidəsinin açılışında bir sözü vardı. Rəqəmlər mənim üçün doğrudan həmişə belə çox söz deyir. Dedi ki, mən 82-ci ildə abidənin açılışı vaxtında mənim atamın 59 yaşı vardı. İndi yadınızda qar yağırdı. Mənim 59 yaşım var. Qar yağırdı. Qar yağırdı. Bəli, o soyuqda durmuşdular. Bəli, buyurun. O ənənələri, o olanları Vafiq müəllim siz deyən kimi yəni gördük, yaşadıq və böyük xoşbəxtlik olar və həm də məsuliyyətli ki, bunu özümüzdən sonrakılara çatdıra bilərik. Yəni bu siz bayaq dediyiniz kimi yazılan tarix və belə deyək də yaradılan tarix və bunları çatdıra bilərik. Sizinlə bizim çox gözəl görüşümüz oldu. Bugün biz ulu öndərimiz, ümumilli liderimiz Heydər Əliyevi xatırladıq, yad etdik.